Salam əleyküm. Hər vaxtınız xeyir. Mən Cəfər Vüqararov oğlu. Son döyüşüm Şuşada oldu. Başaltı kəndində. Bir dənə şikayətim oluşur. Cənab prezidentə, cənab ali başkomandana xahiş edirəm artıq dərəcədə. Yəni bir əsgər kimi ürəyim açıb ona demək istəyirəm ki, budur. Qolum yaralanır. Allah'a şükür. Ermənin nəslini kəsə-kəsə getmişik. Qılçan da budur. Budur qılçan. Vəziyyətində. Hamısı qəlbədə. Heç nə şikayətim yoxdur. Bir nə şikayətim oluşur. Hanı bizim nazirlər? Hanı yuxarıda oturan vəzifəli adamlar? Niyə gəlib bizə qürur duyurur? Bir öz balaları kimi təşəkkürümü bildirirlər. Haradadırlar? Sadəcə olaraq cənab prezidentdən xahişim oldu ki, bu şərəfsizlərin köşünü kəssin. Yuxarıda oturan mənim köşünü kəssin. Budur vəziyyətimiz. Boş-boşuna yuxarıda. Allah çox şükür. Günkü gün zəfər günü qeyd eləmişik. Şükür edəcək. Cənab prezident, Ali Başkomandan özü də deyir, sizlə fəxr edirəm, biz də sizlə fəxr edirik. Sizin bir komandanızda nə desəz eləyərik. Amma sizdən xahişim oldu ki, bu xarda duranlar var, siz özünüz bilirsiniz. Onları bir-bir hamısının nəsini kəsin. Sağ olun. Hamınıza təşəkkürəm, minnətdarım. Bütün Azərbaycan Respublikasının bütün Azərbaycan Respublikasının hər kəsi sağ olun, qardaşlar. Bütün şəhid analarımızın qarşısını baş əyərək, atalarının əllərini öpürəm, anaların əllərini öpürəm. Narahat olmasınlar. Əsas olur ki, qanları yerdə qalmadı. Çox şükür Allaha. Şəhidlərimiz büyümən də ola bilərdim şəhid. Hər kəs haqq yolunda gedir. Cənab prezident dediyimiz kimi, dediyi kimi haqq yolunda gedir biz. Şəhid uca Allahın yanında böyük məqamdadır. Allah yerlərini cənnət eləsin. Yaralarımıza da Allahdan bir əyrəm sağ, salamat. Amin. Sizlər dağın içində. Sizlər dağın içində. Azərbaycan xalqım, sən müqəddən təbrik edirəm hər kəsi. Hər kəsi minnətdaram ki, bir çətin gündə mülkü vətəndaşlarımızdan hər kəsə təşəkkürümü bildirəm ki, evində bir kəs çörək olan yarı kəsim bölüb yolda öz əsgərə ki, qoy əsgərə çatsın. Amma bəzi şərəfsizlər var ki, onu uğru hesab edirlər. Budur, başqa işlə. Danışdıqca əsərləşirəm, ağlayıram. Sizi dövməyə nəsə bir adam axtarırım. Sağ olun.